Musiqi ruhun qidasıdır. Əbəskirə bu ifadə deyil. Bəli, beynimiz, ruhumuz xəstələnmədiyi müddətcə bədənimizin də xəstələnməmə ehtimalı bir o qədər çoxalır. Bax, bugün elə ruhumuzu, zövqümüzü oxşayacaq, bir neçə mahnıları şərqilərdə yada salacaq. Elə şərqilərimiz var ki, onların populyarlığı, şöhrəti hətta ölkə hüdudlarından kənarda da yayılıb. Məsələn, haqqında bəhs edəcəyimiz ilk nəğmə, xüsusən də yaxın şərq ölkələrində çox sevilir və hətta xarici ölkə ifaçılarda həmin mahnıya müraciət edənlər sırasındadır. Söhbət musiqisi Ələkbər Tağıyev və sözləri isə Mədinə Gülgünə aid olan məşhur Sən Gəlməz Oldun mahnısından gedir. Mədinə Gülgün öz dünyası olan romantik insan idi. Hətta onun həyat yoldaşı Balaş Azəroğlu deyərdi ki, bəzən evə gəlirdim, deyirdim yemək hazırdır mı? O isə cavab verərdi ki, yemək hazırlayanda birdən ilham gəldi, oturdum şeir yazmağa. Mədinə Gülgün heç vaxt hazır musiqiyə şeir yazmıyor. Həmişə bəstəkarlar onun hazır şeirini götürüb musiqi bəstələyiblər. Bəstəkar Ələkbər Tağıyev isə yazdığı mahnılara həssaslıqla yanaşardı. O çalışardı ki, mahnının melodiyası ilə sözləri hamahəng olsun. Və haqqında bəhs etdiyimiz Sən Gəlməz Oldun mahnısının sözləri və musiqisi ayrı-ayrı vaxtlarda yaranıb. 1970-ci ilin əvvəllərində Mədinə Gülgün şəxsi həyatından doğan bir hadisə ilə bu şeiri yazır. Bir qədər sonra isə Ələkbər Tağıyevin həyatında bir vacib hadisə baş tutur. Məsələn, ondan ibarət ki, onun yaxın bir qohumu, bir qadın dünyasını dəyişir və onun yeni doğulmuş körpəsi anasız qalır. Bu hadisə bəstəkara çox pis təsir edir və həmin ərəfədə Mədinə Gülgünün Sən Gəlməz Oldun şeiri ilə tanış olur və beləcə artıq mahnı yaranır. Mahnı hazır olan kimi, bəstəkar onu əksər mahnılarının ilk ifaçısı olmuş Zeynəb Xanlarovaya təqdim edir və Zeynəb Xan 5 mart tarixində Əhməd Bakıxanovun rəhbərliyi etdiyi Xalq Çalğı Alətləri Ansamblinin müşahidi ilə ifa edir. Mahnının ikinci ifa versiyası isə 1977-ci ilə təsadüf edir. Dirijor Nəriman Əzimovun rəhbərliyi etdiyi Arzu Xalq Çalğı Alətləri Ansamblinin müşahidi ilə Nisə Qasımova da bu mahnının gözəl ifa edənlər arasındadır. Mahnının ilkki ifaçısı isə 1977-ci ildə Gülarə Əliyevanın rəhbərliyi etdiyi Dan Uluzu Ansamblinin müşahidi ilə Məmməd Bağır Bağırzadə olur. İllər sonra isə mahnının balabanda instrumental versiyası həm Azərbaycanda, həm Türkiyədə, həm də bir çox ölkələrdə populyar olur. Onun ifaçısı isə görkəmli Azərbaycan balaban ifaçısı Əlixan Səmədovdur. Ümumiyyətlə, bir çox türk müğənniləri də bu mahnıya müraciət edənlər arasındadır. Emel Sayın, Nəşə Qarabəcək, Mahsun Qırmızıgül, Sibel Can mahnını oxuyub, həmçinin Özbəkistanda yaşayan həmyerlimiz Nəsibə Abdullayeva və son illərdə xalq artisti Faiq Ağayev də bu mahnını ifa edənlər sırasındadır. Bir faktı da nəzərinizə çatdırmaq istərdim. Bədxalq qonşularımız bir çox Azərbaycan milli sərvətlərinə göz dikdikləri kimi bu mahnıdan da yan keçməyiblər. Hətta onu erməni xalq mahnısı kimi təqdim edənlər də olub. 1995-ci ildə Rusiyada keçirilən Şən və Hazır Cavablar klubunun oyununda iştirak edən erməni komandası məhz bu mahnı ilə giriş etmişdi. Və bunu görən həmyerlimiz Bəhram Bağırzadə var gücü ilə bu mahnının məhz Azərbaycan mahnısı olduğunu sübut etmiş və buna nail ola bilmişdi. Biz isə şərqlərin ilk mahnısı olaraq bu mahnıya onun ilk kişi ifaçısının ifasında qulaq asacağıq. Məmməd Bağır, Bağırzadənin ifasında. Deyirdin baharda görüşərik biz Bahar gəldi getdi sən gəlməz oldun Deyirdin baharda görüşərik biz Bahar gəldi getdi sən gəlməz oldun Daşlara mı dəydi sındı əhdimiz Aylar geldi getdi sən gəlməz oldun Sən gəlməz oldun, sən gəlməz oldun, sən gəlməz oldun Yarın gö
gözleyirem ben, gözleyirem ben, sen gelmez oldun. Değirdin kapına konarım duş tek, kuşlar ceh ceh uydu, sen gelmez oldun. Değirdin kapına konarım duş tek, kuşlar ceh ceh uydu, sen gelmez oldun. Yaşama geçkinde sen gelen, kuşlar yuva kurdu, sen gelmez oldun. Sen gelmez oldun, sen gelmez oldun, sen gelmez oldun. Yarım gözleyirem ben, sen gelmez oldun, sen gelmez oldun. Başlara mı değdi sındı ehtimiz, aylar geldi gitti, sen gelmez oldun. Sen gelmez oldun, sen gelmez oldun, sen gelmez oldun. Yarın gözleyirem ben, gözleyirem ben, sen gelmez oldun. Gözleyirem ben, gözleyirem ben, sen gelmez oldun. Yarım gözleyirem ben, gözleyirem ben, sen gelmez oldun. Sen gelmez oldun.